Salam hayvan tanıtıcıyım. Ben Leyla Müəlliməm. Azərbaycan dilinə bugün leksika mövzusunu sizə izahını verəcəm. İzaha keçməmişdən əvvəl aprel ayında sürətləndirilmiş qruplarımız açılır. İbtidai metodika üzrə və Azərbaycan dili ədəbiyyat ixtisası üzrə Zoom proqramı ilə sürətləndirilmiş qruplarımız açılır. Əgər qrupa qoşulmaq istəyənlər aşağıdakı nömrələrə müraciət edə bilərlər. Aha, danışaq leksikadan. Leksika bölməsində biz nələri öyrənəcəyik? Bilirik ki, əvvəla bilirik ki, söz müəyyən bir fikir ifadə edir və dildəki bütün sözlər birlikdə dilin lüğət tərkibini təşkil edir. Söz mənasına görə bir neçə qruplara bölünür. Məsələn, leksik məna, qrammatik mənaya, həqiqi məna, yəni dominant mənası, dörd, məcazi məna, yəni törəmə məna. Leksik məna deyəndə biz nə başa düşürük? Sözün ilkin mənası onun leksik mənasıdır. Yəni, qələm, yazı yazmaq üçün əşya, stul, oturmaq üçün əşya, vasitə. Yəni, söz deyəndə ilk olaraq ağlımıza nə gəlirsə, bu sözün leksik mənasıdır. İlkin məna sözün leksik mənasıdır. Qrammatik məna nədir? Qrammatik məna deyəndə nə başa düşürük? Məsələn, çanta deyiləm. Deyirəm ki, ilk ağlıma gəlir bunun leksik mənası. İlkin mənası əşyaları topladığım üçün, toplamaq üçün bir əşya, vasitə. Qrammatik məna deyəndə nə başa düşürük? Qrammatik məna deyəndə onun hansı nitq səsinə mənsub olması, hansı suala cavab verməsi, hansı şəkilçədən işlənməsi, cümlə üzvü kimi hansı cümlə üzvünün yerində işlənməsi sözün qrammatik mənasıdır. Yəni, quruluşuna görə, qram sözün quruluşuna görə növlərini öyrənirik. Və deməli, bütün dilimizdə bütün sözlərin qrammatik mənası var, lakin bütün sözlərin leksik mənası yoxdur. Bu nə deməkdir? Məsələn, yazıram ki, amma üçün, çünki, baxın, amma deyəndə ilkin olaraq ağlımıza nə gəlir? Heç nə. Üçün deyəndə, çünki deyəndə ilk olaraq ağlımıza hansı məna gəlir? Heç bir məna gəlmir. Deməli, məna yoxdursa, bu olur köməkçi nitqsələr. Yəni, ancaq sözün qrammatik mənası. Deməli, bütün köməkçi nitqsələrimizin, nə qədər köməkçi nitqsəsi keçirik, heç birinin leksik mənası yoxdur. Amma bütün əsas nitqsələrimizin leksik mənası var. Yəni, bunu tam dərk eləmək lazımdır ki, leksik məna nəyə deyir? Amma nəyə olsun, ağlıma heç nə gəlmədi. Deməli, sözün leksik mənası yoxmuş deməkdir. Həqiqi məna nədir? Həqiqi məna deyəndə, yəni ilkin məna deyirik. O çeynəlmiş sözlər deməyəcəm, həqiqi məna, qızıl üzük, qızıl payıqda bunlar deməyəcəyik. Biz fərqli sözlər deyirik. Məsələn, nə deyək? Həqiqi mənaya aid. Fiil götürək bir dənə. Götürək gülür sözünü. Məsələn, uşaq gülür. Təbiət gülür. Görürük ki, ilkin mənası, sözün ilkin mənası, həqiqi mənası, yəni dominant mənası, məcazi mənası, onun törəmə mənası. Məcazi məna, ilkin mənadan tam olaraq uzaqlaşmır. O məna ilə bağlılıq, sıxlıq mütləqdir. Görürsünüz ki, hər ikisi gülür mənasındadır. Yəni, insana aid olan fikirləri təbiətin üzərinə köçürmüşlər. Belə bir cümlə yazıq. Yazıq ki, məsələn, kənd tezdən oyandı. Bir də yazıram ki, əhali tezdən oyandı. Deməli, kənd tezdən oyana bilməz axı. Bu, məcazi anlamdadır. İnsanlara aid xüsusiyyətlər, yəni ad dəyişmə, metonimiyadır. İnsanlara aid, deməli, xüsusiyyəti kəndin üzərində, kəndlə, o ümumiləşdirib kəndlə götürürdü.
Yani bu metonimiya deməkdir. Yəni məcazlıq deməkdir. Amma əhali oyandı deyəndə bu həqiqi mənadadır. Yəni baxın, cümlədə də işlədə bilərik. Söz kimdə deyə bilərik. Məsələn, acı sözünü götürək. Acı sözünü götürək. Deyirəm ki, acı acı biber, acı xatirə. Görürsünüzmü? Yəni həqiqi məcazi mənada, ilkin mənadan tam olaraq uzaqlaşmır məcazi mənada. Orada bağlılıq, sıxlıq mütləqdir. Və yaxud da dumanlı sözünü götürək, sifət götürək. Dumanlı. Dumanlı hava həqiqi mənada. Dumanlı fikir məcazi mənada. Bu olur həqiqi və sözün həqiqi və məcazi mənada. İndi gəlin, sözün leksik mənasını müxtəlif yolla izah edən bölmələrə baxaq. Birinci gəlir, tək mənalı sözlər. İkinci gəlir, çox mənalı sözlər. Üçüncü, omonimlər. Qısa yazırım. Dördüncü, sinonimlər. 5-ci antonimlər. Tək mənalı sözlər. Yalnız bir leksik mənası olan sözlər tək mənalı sözlərdir. Məsələn, meşə, dənizçi və yaxud da pencək. Görürsünüz, əlavə məna tapmırıq. Nə məcazi məna tapmırıq, nə də əlavə məna tapmırıq. Yəni, bir mənası varsa tək mənalı sözlərdir. Çox mənalı sözlər nədir? Çox mənalı sözlər əsas məna ilə yanaşı, ondan əlavə, törəmə məna tapırıqsa, yəni məcazi məna tapırıqsa, bu çox mənalı sözlərdir. Ən çox çox mənalı sözlər bədən üzvlərimizə əlaqələnir. Baş, göz, ağız, alın, burun, boğaz və s. Məsələn, artıq deyirik də insanın gözü, inəyin gözü həqiqi mənada, çünki inəyin də gözü var. Amma bulağın gözü, şqafın gözü məcazi mənada. Bunları qoyaq qırağa, bunlar bilirik. Gəlin, digər leksiklərinə baxaq. Məsələn, getmək fəilinə baxaq. Getmək sözünü, onu da deyim ki, dilimizdə əksəriyyət sözlərin çox mənalılığı var. Yəni, məcazlığını tapmaq olur, məcazi mənasını tapmaq olur. Getmək sözü, məktəbə, məktəbə getmək, fikrə getmək. Görürsünüz ki, hər ikisi, yəni həqiqi mənası məktəbə həqiqətən gedir, fikrə də xəyalda gedir. Deməli, bu nədir? Bir sözün məcazi mənasını tapırıqsa, bu çox mənalı sözlərdir. Məsələn, götürək kök sözünü. Kök həm omonimdir, həm də çox mənalı sözdür. Yəni, ikisini hər iki söz kimi işlədə bilərik. Baxın, kök omonim kimdir? Omonim bilirik ki, deməli, yazılış deyilir, şey eyni olur, deyəcəm indi, mənalar tamamilə müxtəlif olur. Kök həm tərəvəz kimi kök, ağacın kökü, bir də kök insan və keyfi kökü olmaq. Keyfi kökü olmaq. Əgər insanın köklüyünü görürük, əlamətini görürük. Və keyfi ona bənzədirik. Keyfi əli olursa, keyfi kök olmaq. Yəni, bu, bunun artıq məcazi mənasıdır. Deməli, bir sözün məcazi mənasını tapırıqsa, o çox mənalı sözlərdir. Və yaxud da götürək, nə götürək? Götürək, deyək ki, top yola düşdü. Bir də deyək ki, atam yola düşdü. Top yola düşdü. Həqiqi mənada topu atırıq yola düşür. Atam yola düşdü. Atam yola düşə bilməz axı. Atam harasa gedir demək ki. Məsələn, qatar yola düşdü. Atam yola düşdü. Məcazi mənada top yola düşdü. Həqiqi mənada. Demək ki, bu çox mənalı sözlərdir. Sonra danışaq omonimlərdən. Omonim nədir? Yazışı dəyişir. Eyni, lakin mənaları tamamilə müxtəlif olan sözlər omonim sözlərdir. Məsələn, götürək zindan sözünü. Zindan bilirik ki, ağırlıq mənasındadır və zindan həbs mənasındadır.
Ve sadə fiillerimizin köküne magmək əlavə edib yeni bir söz yarada bilirsiniz. Deməli bu homonimdir. Homonim sözler tapa bilərmi onu? Məsələn, tut sözünü yazıram. Yol sözünü yazıram. Yay sözünü yazıram. Baxın, tut isim kimi. Yediyimiz tut. Tut, bir de tutmaq feili. Tutmaq. Yəni, feil köküne magmək əlavə edib yeni bir söz yarada bilirsiniz. Deməli, o sözün homonimliyi yarana bilər, yaranır. Yol, gedilən yol isim kimi. Bir de yolmaq, kimsə yolmaq. Yay, yay sözünə baxaq. Xəmri yay, hərəkət mənasını, yəni yaymaq. Və yaxud da yay fəsil kimi, isim kimi yay. Deməli, feil kökünə magmək əlavə etməklə biz homonimliyi tapa bilirik. Məsələn, qala sözünə baxaq. Qala. Qala bir tarixi qala var. Məsələn, qız qalası. Və qalamaq feili. Götürək yara sözünü. Yara. Yara sözünü biz həm homoform, həm də homonim kimi götürə bilərik. İndi bunu deyəcəm növbədə. Baxaq, yara sözü. Yara, dərdəki yara. Nə yara isim kimi. Bir de yaramaq, magmək əlavə edirik. Kiməsə yaramaq, kiməsə işinə yaramaq olanda artıq olur çox mənalı. Deməli, homonim sözlər. Biz çox mənalı sözlərin homonimi fərqi ondadır ki, çox mənalı sözlər yalnız eyni diksiyasına aid olmalıdır. Amma homonimlər müxtəlif diksiyasına aid olmalıdır. Baxaq, məsələn, yazıram ki, yol sözünə baxaq. Yol. Deyirəm ki, məktəb yolu, məktəb yolu. Məktəb yolu. Həyat yolu. Baxsız ki, məktəb yolu, həyat yolu yazmalıydım. Bax, məktəb yolu, həyat yolu, hər ikisi isimdir. Amma homonimdə də bu özünü göstərməyə, yəni fərqli niksələrdən yarada bilərik. Məsələn, yağ sözünü götürəm. Yağ. Yağ isim kimi kərə yağı. Bir də yağmaq deyil. Görürsünüz, yağ isimdir. Amma orama qəlavəyində fiil kimi, yəni müxtəlif niksəsi kimi özünü göstərə bilir. Amma çox mənalı sözlərdə bu mümkün deyil. Nə çox mənalı sözlərdə, nə antonimlərdə, nə sinonimlərdə müxtəlif niksəsinə aid ola bilməz. Şərtdir ki, hər üçü eyni niksəsinə yaranıqsa, eyni niksəsinə də mənsub olmalıdır. Belə, deməli, homonimlərdə danışdıq. Homonimlərdə yəni iki yerə ayrılır. Qramatik homonimlər, homonimliklər var. Leksik homonimliklər var. Baxaq gəlin. Leksik homonimliklərdən danışaq öncəliklə. Leksik homonim deyəndə hər ikisi, hər ikisinin hər iki nitq hissəsi müstəqil mənaya malik olmalıdır. Yəni leksik mənaya malik olmalıdır. Məsələn, it sözünü götürək. İt heyvan kimi. Bir də itmək deyil. Nə itmək? İtmək. Görürsünüz ki, hər iki məna tayında leksik müstəqil mənası var. Amma qramatik homonimlikdə bu özünü göstərmir. Biri köməkçi nitq hissəsindən olmalıdır, biri əsas nitq hissəsindən olmalıdır. Elə bir sözün özünü götürək. Məsələn, bir, say kim olur? Bir, ədat kim olur? Bir nəfər, məsələn, deyirik, say kimi. Amma biri ədat kimi işlədənə deyirəm ki, bir dön bizim Bakıya bax. Əgər bir sözünü, iki sözünü əlavə edə bilmiriksə, əvəz edə bilmiriksə, deməli bu, bir burada ədatdır. Məsələn, deyirik ki, ədatlar sadəcə cümlənin təsir gücünü artırır. Biri saxlayırıq əlimizdə. Dön bizim Bakıya bax. Cümlənin heç bir mənası dəyişmirsə, deməli ədatdır. Sadəcə olaraq bir balaca cümlənin təsir gücü azalır. Və keçək qaydaq mövzumuza. Bir dedik, saydı, bir ədatdır. Görürsünüz ki, bunu dedik, artıq da buna aiddir. Qramatik homonimliklər yazın. Baxın,
artıq biri dedik, əsasın diksiyası olmalıdır, yəni leksik mənası olmalıdır müstəqil. Digəri, köməkçi diksiyaların olmalıdır. Bir sözünü, iki sözünü əvəz edir, bilmədiksə, deməli, bu qramatik homonimlikdir. Rəxli götürək tək sözünü. Tək sözünü götürək. Bunu silin, rahat yazın. Tək sözü deyirəm ki, həm, tək sözü qramatik homonimlik deyirəm. Çünki tək sözünü sifət kimi, zərf kimi və ədat kimi işlədə bilirik. Məsələn, deyirəm ki, o tək qadındır. Deyirəm ki, o tək yaşayır. Deyirəm ki, ona tək sən kömək edə bilərsən. Sən kömək edə bilərsən. Baxın, tək ya tək qadındır. Gəlin cümləni təhlil edək. Sintaktik təhlil edək. Kimdir? Qadındır. Xəbər. İsmi xəbər. Kim? O. Necə məcür qadındır? Tək qadındır. Təyin, cümlə üzvü kimi təyin, nitq hissəsi kimi sifətdir. O tək yaşayır. Nə edir yaşayır? İsmi feili xəbər. Kim? O. Necə məcür yaşayır? Tək yaşayır. Deməli, bu da feil gəlibdir, özündən sonra zərfdir. Amma buna baxaq. Ona tək sən kömək edə bilərsən. Və təki saxlayıram. Deyirəm ki, ona sən kömək edə bilərsən. Yəni, tək, yalnız sən kömək edə bilərsən, tək sən kömək edə bilərsən. Deməli, tək burada məhdudlaşdırıcı ədatdır. Və burada qramatik homonimlik yaranır. Tək sözünü, leksikomonim, həm də qramatik homonim kimi, yəni nitq hissəsi kimi işlədə bildik. Tapa bildiksə, deməli, bu qramatik homonimlikdir. Məsələn, düz sözünə baxaq. Düz. Düzü də götürə bilərik. Düz söz. Necə nəcür söz? Düz söz. Düz danışır. Necə nəcür danışır? Düz danışır. Zərfdir. Bir də deyirəm ki, maşın düz məktəbin qabağında dayanmışdır. Düzü çıxardım cümlədən. Maşın məktəbin qabağında dayanmışdır. Deməli, düz burada ədatdır. Cümlədən çıxartdıq. Sadəcə cümlənin bir balaca təsir gücü azaldısa, bu olur ədat. Və cümlədə suala cavab vermirsə ədatdır. Yəni, ədatı tapmağın yolları çoxdur. İnşallah, növbəti dərslərimizdə bunu deyək. Dedik, leksik homonimliyi dedik, qramatik homonimliyi dedik. Və dedik ki, yəni, bəzi sözlər var, həm homonim ola bilir, həm çox mənalı ola bilir. Məsələn, dolu sözünə baxaq. Dolu. Dolu qab. Dolu insan. Bir də dolu yağış mənasında. Deməli, dolu qab, dolu yağış. Bunlar ayrı-ayrı mənaları verirsə, olur homonim. Amma dolu qab, dolu insan, insanı dolu kimi məcazi mənada göstərirsə, olur çox mənalı sözdür. Məsələn, at sözünə baxaq. At. Baxaq görək, at həm çox mənalı, həm də homonim kimi işlədə bilirik mi? At. At heyvan kimi. Aha. Bir də atmaq feili. Deməli, homonimliyi var. Bir də top atmaq, həqiqi mənada. Və söz atmaq. Görürsünüz ki, top söz həm çox mənalı ola bilir, həm də homonim ola bilir. İndi keçək homonim olmayan sözlərə. Homonim olmayan sözlər bir neçə yerə bölünür. Homonim olmayan sözlər. Birinci, var paronim sözlər. Paronimlər. Var homograflar. Var homoformlar. Və var ümumi ismin xüsusi ismə keçməsi.
olmayan sözlerden gelir söhbət. Yani bu sözler omonim ola bilmir. Başlayaq ümumi ismi xüsusi ismə keçməsindən. Ne demek bu? Məsələn, var daş adları, çay adları, kül adları. Məsələn, götürək qiymətli daş, zümrüt. Zümrüdü qıza, zümrüt adını qıza veririk. Məsələn, yasəmən, bənövşə. Ümumi ismin xüsusi ismə keçməsi omonimlik sayılmır. Keçək paronim sözləri. Yazılışı, tələffüzü bir hərf fərqi ilə fərqlənən sözlər paronimlər deyilir. İkinci bir qayda. Deməli, tələffüzü eyni, yazılışı müxtəlif olan sözlərdir. Məsələn, baxaq. Mətin və mətin. Deməli, bir hərflə fərqlənir. Deməli, bu sözlər omonim sayıla bilməz. Paronimlərdir. Mətin davamlı, dözümlü deməkdir. Mətin, tekst, əsərdən parça. Və yaxud da götürək sənəd sözünü. Bir də götürək sənəd. Dıyla bitirsə peşə mənasındadır. Dıyla bitirsə rəsmi kağız mənasındadır. Rəsmi kağız. Məsələn, xeyir sözünü götürək. Xeyir, antonimi şər olan. Bir də götürək xeyir ədatıdır, inkar ədatıdır. Görürsünüz, bir hərflə fərqlənirsə, deməli, bunlar nə olur? Paronim sözlər olur. Omograf nədir? Omograflar. Omograflar isə vurğusuna görə fərqlənən sözlərdir. Vurğusuna görə fərqlənən sözlər nə oldu? Omograf sözlər. Deməli, məsələn, yazaq, o da dimdik deməyəcəm. Da, onlar çeynəlmiş sözlərdir. Dimdik dayanmaq, quşun dimdiyi. Və yaxud da alın, gəlin. Gəlin, fərqli bir şeylərə baxaq. Məsələn, yazaq ki, qandır, sərin, mina, şaxta, bir də elektrik yazıram. Baxaq, deyirəm ki, yer qandır. İsim kimi isə vurğu birinci canlı sözlər üzərində. Amma feil kimi kimisə qandır. Yəni başa sal deyirəmsə, artıq feil kimi vurğusu ikinci canlı sözlərindədir. Vurğu nətər tapırıq? Deyir, bir sözlərin birinin digərinə nisbətən qüvvətli deyilməsinə vurğu deyilir. Vurğunu biz heç nə hecalara bölməklə düzgün tapa bilmərik. Adcana başın qabağa gedib gəlməsinə və yaxud əlimizi qoyuruq mədəmizə. Haradakı sözdə vurğu mədəmiz qabağa irəli gəlirsə, deməli vurğu onun üzərindədir. Yəni, bunu rahatlıqla bu üsuldan istifadə edib vurğunu tapa bilərsiniz. Sərin sözü. Sərin sözü həm sifətdir, həm də feil kimidir. Məsələn, deyirəm ki, sərin hava, paltarı sərin. Baxın. Sərin hava deyəndə, necə nəcür hava? Sərin hava. Deməli, vurğu sonuncu cıdır. Amma paltarı sərin deyirəmsə, vurğu birinci cıdardır. Mina. Mina partlayıcı maddə olanda maddə. Partlayıcı olanda deyim, mina partladı, vurğu birinci cıdardır. Amma mina, baxış, parlaq baxış mənasındadırsa, vurğu ikinci cıdardır. Məsələn, şaxta, şaxta həm soyuq mənasındadır. Vurğusu dəyişməklə yeraltı faydalı qazıntılar çıxan yer, mədəm, fəhlələrin işlədiyi yer. Şaxta deyəndə vurğu birinci canlıdır, amma soyuq mənasında olanda vurğusu ikinci canlı üzərindədir. Elektrik sözünə baxaq. Əgər elektrik, elektrikçi şəxs anlayışı bilirirsə, o elektrikdir deyilsə, vurğu birinci canlı üzərindədir. Amma elektrik lampası deyəndə vurğu sonuncudur. Və yaxud da romantik olsun. O bizim romantiklərimizdəndir. Görün, vurğu hardadır? O bizim romantiklərimizdən deyəndə vurğu ikinci cədədir. Amma romantik şeir deyəndə vurğu sonuncu cədədir. Bu olur bizim omograflarımız. Yəni, omonim sayılmayan sözdür. Omoform nədir? Omoformlar. Omoform yazılışı, deyilişi eynidir. Lakin başlanğıc formalarına görə fərqlənən sözlərə omoformlar deyilir. Məsələn,
Onda deyim ki, bayaq unuttum deməyə, amonim sözlərdə unuttum. Yəni, buna keçməmişdən öncə, omonimin əsas bir şərti var. Birinci şərt, deyiliş yazışı eyni olmalıdır. Amma ikinci şərt, omonimdə. İkinci şərt odur ki, sözün başlanğıc forması da həmən söz olsun. Məsələn, oynaq sözünə baxaq. Oynaq sözünə baxaq. Deyirik ki, oynaq sümük və var oynaq hava. Elə sözün kökünə baxaq. Sözün kökü oynadı. Q leksik şəkildədir. Başlanğıc forması nədir? Oynaq. Sözün başlanğıc forması biz nə tapırıq? Gəlin bir təkrar edək. Məsələn, yazırıq ki, gül, dam, da, kılar. Bir də yazıram güllər sözünü. İki söz yazıram. Yəni, bunun adiyyatı yoxdur. Sadəcə sözün başlanğıc formasını seçməyi yollarını xatırladıram. Sözün kökü nədir? Gül. Güldən nə yaranır? Güldən, güldan yaranır. Güldandan nə yaranır? Güldandakı, yəni leksik. Lar isə sadəcə sözün formasını dəyişən qramatik şəkilçidir. Deməli, sözün başlanğıc forması qramatik şəkilçiyə qədər olan hissəsidir. Sözün başlanğıc forması güldandakı. Güllər sözünə baxaq. Gül sözün kökü. Güldə güllər yaranır. Qramatik şəkilçi. Deməli, sözün kökü gül idiş. Əgər orada leksik şəkilçi yoxdursa, sözün kökü sözün başlanğıc formasıdır. İndi keçək. Başlanğıc formada göstərilən omonim sözlərə. Dedik, əgər sözün başlanğıc forması da eyni deyilib, eyni yazılırsa, ürəklə omonim götürə bilərik. Rahatçılıq. Döyüş sözünə baxaq. Döyüş. Döyüş var isim kimi, döyüş var feil kimi. Döyüş deməli, o döyüşə gedir. Nəyə gedir? Döyüşə gedir deməli, isimdir. İsim kimi döyüş, omonimdir. Bir də döyüşmək feili varsa, qarşı-qarşıya döyüşmək. Deməli, omonimi tapdıq. Bir də əmin olmaq üçün, əgər leksik şəkilçidə sözdürsə, əmin olmaq üçün bunun başlanğıc forması da döyüşdürsə, aha, biz bunu rahatçılıqla omonim götürə bilərik. Məsələn, döyüş sözün kökü. Döydə nə yaranır? Döydə döyüş yaranır. Deməli, sözün kökü də elə döyüşdür. Deməli, oynaq sözünün başlanğıc forması, döyüş sözünün başlanğıc forması da elə döyüş imiş, oynaq imiş. Deməli, bu sözdə omonim sözdədir. Və salam. Bir sözdə yazın. Məsələn, 50. 50 bilirik ki, say kimi. Bir də 50 ayaqlı insan. Yəni, nə? Sifət kimi. Necə insan? Sifət. Baxaq, əl sözün kökü. Əldən nə yaranır? Əldən 50 yaranır. Aha. Deməli, sözün başlanğıc forması nədir? 50. Başlanğıc forması da 50 isə o söz omonim kimi götürə bilirik. İndi qayıdaq omoformlarımıza. Omoform nə demək? Təkrar edirəm. Omoformlar deyilişi, yazışı eyni, lakin başlanğıc forması fərqli olan sözlərdir. Sadə bir qayda deyəcəm. Məsələn, yazıram ki, şirin, alma. Bir də yazıram, şirin ağzı. Baxın, diqqətli olun. Əgər bu mövzuda çətinlik çəkisinizsə, buna diqqətli olun. Baxın, şirin alma sözündə, şirin sözünün kökü nədir? Elə şirin. Başlanğıc forması nədir? Şirin. Amma şirin ağzı deyəndə sözün kökü nədir? Sözün kökü şirdir. Şirin onun yerlik halı şəkilçisidir. Yəni, onun yerlik halı. Onun ağzı deyiliksə, deməli, bu yerlik halı. Deməli, qramatik şəkilçi oldu. Sözün başlanğıc forması nədir? Şir. Deməli, başlanğıc formaları fərqli isə bu olur omoformlar. Məsələn, bir sözdə yazaq. Bir sözlə yazaq. Deyirəm ki, ayı yırtıcıdır. Bir də yazıram ki, bu ayı başa vurduq. Baxın, hər ikisində ayı sözü var. Ayı yırtıcıdır deyəndə, ayı sözün kökü elə ayıdır. Başlanğıc forması da elə ayıdır. İndi bu ayı başa vurduq deyəndə, sözün kökü nədir? Ay. Ay gün mənasında. Başlanğıc forması nədir? Ay.
I təhsili kan şəkilçidir. Onu yol başa vurduq deyiriksə, deməli, ayı sözü burada təhsili kan şəkilçidir və kökü, başlanmış forması burada aydır deməli. Bu, onun form sözüdür. Sonra, növbəti qayda. Keçək sinonimlərə. Sinonimlə bilirik ki, deyilişi, yazılışı müxtəlif, lakin mənaları eyni olan sözlərdir. Və sinonimlər eyni adlı sözlərə deyirik. Dildə təkrarçılığın qarşısını alır və bir neçə sözdən, 3 və ya 4 sözdən ibarət bir sinonim tapa bilərik. Məsələn, dərd, qəm, qüssə, kədər, görüncədən oldu. Və yaxud da tapa bilərik ki, deyə eynək, gözlük, çeşmək və belə deyim, sinonimlərin çox belə uzun uzadı bir qaydası yoxdur. Sinonimlərdə çox mənalı sözlər kimi eyni səslə mənsub olmalıdır. Sinonimlər eyni kökdən yaranan sözlərlə sinonim düzəltmək olmaz. Məsələn, yazıram bir savad. Yazıram savadsız. Savadsız. Deməli, bir savadla savadsız sözdə oxşuyur, yaxın mənalı. Amma biz bunu sinonim kimi götürə bilmərik. Niyə? Çünki köklər eynidir. Eyni köklü sözlərdən nə sinonim, nə antonim yarada bilmərik. Bir şəkilçi, leksik şəkilçi, savad, kök. Savadsız sözünə bax. Savad sözün kökü, savadsız, leksik şəkilçi. Bunların kökü eynidir deyə biz bunların sinonim götürəmək sadəcə şəkilçiləri sinonim şəkilçilərdir. Məsələn, bir də feili bağlama şəkilçiləri götürək. Deyirəm ki, məsələn, o gülüm səyib baxdı. Deyirəm ki, o gülümsəyərək baxdı. Baxdı. Baxaq. Deməli, gülümsəyib baxdı, gülümsəyərək baxdı. Baxırıq ki, ikisi də yaxın mənalıdır. Amma kökləri eynidir deyə biz bunları sinonim götürə bilməliyik. Sadəcə ıbna, ara, sinonim şəkilçilərdir və salam. Bu qədər sinonimlər haqqında. Bir də bir şey deyim. Sinonimlər nisbi olur və mütləq olur. Mütləq sinonimlər bütün yəni, məqamlarda bir-birinə əvəz edə bilirlər. Yəni, onun sonu, onun aqibəti deyəndə görsün, əvəz edə bilir. Bu olur mütləq sinonimlər. Nisbi sinonimlər nədir? Nisbi sinonimlər hər zaman bir-birinə əvəz edə bilmir. Məsələn, ürəyim ağrıyır. Könlüm ağrıyır, qədim ağrıyır deyəməli. Deməli, hər zaman cümlədə bir-birini əvəz edə bilmirsə, bu olur nisbi sinonimlər. Edə bilirsə, olur mütləq sinonimlər. Sinonimlər haqqında bu qədər. Keçək antonimlərimizə. Antonimlər. Deyirik ki, mənaca bir-birinin əksi olan sözlər antonimlərdir. Antonimlər də sinonimlər kimi, çox mənalı sözlər kimi yalnız eynilik hissəsindən aid olmalıdır. Məsələn, eniş, yoxuş və yaxud da ağ, qara, çoxdur homonim sözlərimiz. Amma şərtdir ki, eynilik hissəsindən aid olsun. Biri feil, biri isim ola bilməz homonimlərdəki kimi. Və bunlar da feilin təsdiq inkarıyla düzələ oxumaq, oxumamaq. Biz bunları antonim kimi götürə bilməliyik. Və yaxud da eyni köklü sözlərdən, eyni köklü sözlərdən antonim götürə bilməliyik. Məsələn, insaflı yazıram, bir də insafsız yazıram. Deməli, insaf sözü kökü, lı leksik şəkilçi, insaf, insafsız. Lı, bunların sadəcə lı-sız şəkilçilər antonimi təşkil edir və salam. Antonim haqqında da bu qədər. İndi biz növbəti dərsə, çox vaxtınızı almaq istəmirəm, sözlərin işlənmə dairəsinə görə var. İşlənmə dairəsinə görə olur ümumi işlək sözlər, ümumi işlək olmayan sözlər. Ümumi işlək sözlər bilirik ki, mənası hamı tərəfindən başa düşülən sözlər. Yəni bizim ədəbi dilimiz ümumi işlək sözləri təşkil edir. Amma ümumişlik olmayan sözlər, yəni, bölünür 4 yerə. Terminlər, dialekt sözlər, bölünür köklənmiş sözlərə və yeni sözlər, neologizmlər. Dedik ki,
müşlek sözler. Mənası hamı tarafından başa düşülür. Zaten onu bilirik, hamı bilir. Mən deysem, məktəb biləcəklər ki, müşlek sözü, hamı mənasını bilir. Mən deysem, məsələn, müftada deysem, bunu hamı başa düşməyəcək. Məsələn, rəyiziyyatçı gəlib, kosinus deysem, mən onu başa düşməyəcəm, kosinus nədir? Məsələn, həkim öz terminlə danışır, müəllim öz terminlə danışır. Ona görə terminlər müxtəlif sənə peşə sahələrində işlənən sözlərə deyilir. Məsələn, fonetika, leksika elə bizim alınma mərşəli terminlərimizdir. Lakin bizim dilimizdə ümumişlik olan sözlərdən də terminlər yaranır. Məsələn, götürək zərf sözünü, xəbər sözünü. Zərf, məktub qutusu, xəbər, xəbər almaq, xəbər demək. Həm də, deməli, baş üzvlər kimi xəbər. Sayın özü əsas nitqisəsidir, zərfin özü əsas nitqisəsidir. Deməli, ümumişlik olan sözlərdən də, yəni öz dilimizdən də yeni sözlər yarada bilirik. Qalanları, dialekt sözlər, məhəlli xarakter daşıyır şivələrimizdir, müəyyən bölgələrimizdə işlənən sözlərdir. Məsələn, dialekt sözlərdə deyək ki, təlis, müxtəlif yerlərdə deyilir, təlis, ələrban, məhrəba. Mən başqa zonunda, biz Gəncə zonasında. Məhrəba deyirik, dəsmal sözünü. Məhrəbanı başqa bölgədə deyəndə başa düşünürlər mənasını. Deməli, bunlar nədir? Ümumişlik olmayan sözlər. Yəni, mənası hamı tərəfindən başa düşülməyən sözlər. Məsələn, deyirəm ki, qaraqun deyil. Peyğəmbəri. Deməli, ədəbi dilimizdə mənası nədir? Qarqıdalı. Bütün sözlərimiz, bütün dialekt sözlərimiz ədəbi dildə qarşılığı var. Yəni, bunu belə yadınız saxlayın. Məsələn, Bakı zonasında hər deyirlər, biz bəli deyirik ədəbi dildə. Anaya bəzi bölgələrdə cici deyirlər, biz ana deyirik. Demək, bu olar nədir? Məhəlli xarakter daşıyan dialekt sözlər. Köhnəlmiş sözlər nədir? Köhnəlmiş sözlər isə iki yerə bölünür. Köhnəlmiş sözlər bölünür tarixizmlər, arxaizmlər. Deməli, tarixizmlər vaxtilə işlənib, dilimizdən tarix olub çıxan sözlərə tarixizmlər deyilir. Belə, məsələn, ya sabun kimi, darğa kimi, məsələn, töyücü kimi, dinar kimi və bu sözlər vaxtilə işlədir. Çünki bu işlədiyini itirərək dilimizdən çıxıb, tarix olub, yoxdur bu sözlər, işlətmirik. Yasavul və yaxud da milis, polis mənasında. Darğa, şəhər vilayət hakimləri, dinardır, abbasidir, bunlar da olur pul vahidləri. Deməli, tarix olub çıxıbsa, bu olur tarixizm. Amma arxaizm fərqi nədir tarixizmdən? Arxaizm, düzdür, arxaizmlə də mənasını itirərək çıxır. Lakin bir şərti var ki, arxaizmlə dilimizdə mənasını dəyişərək işlənir. Məsələn, götürək arı sözünü. Arı, köhnədə qədimdə olub təmiz mənasında. İndi biz işlənirik arı sözünü necə? Həşərat mənasında. Və yaxud da, götürək donluq sözünü. Qədimdə donluq maaş mənasında olubdur. Biz indi parça mənasında götürürük. Məsələn, uçmaq sözünü götürək. Uçmaq sözü qədimdə cənnət. İndi isə elə uçmaqdır təyyarənin quşun uçmağı kimi. Məsələn, yazı sözü. Yazı sözü. Yazı sözü çöl mənasında olubdur. İndi isə elə yazı yazmaq mənasındadır. Görürük ki, arxaizmdən tarixizm fərqi budur ki, tarixizm çıxıb dilimizdə yoxdur artıq. Amma arxaizmlər mənasını dəyişərək hələ də ki, dilimizdə işlənə bilən sözlərdir. Bu qədər leksikadan inşallah yararlı olar sizlər üçün. Növbəti dərsdə görüşənədək.